Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiya Prezidenti Vladimir Putin'in qalxana bənzər vəzi xərçənginə tutulması və onkoloji xəstəliklərlə bağlı əməliyyatlar keçirməsi barədə yayılan məlumatlar həqiqətə uyğun deyil. Big Azrind Azastinadla bildirir ki, bir sıra kütləvi informasiya vasitələrində yer alan müvafiq xəbərləri Rusiya liderinin mətbuat katibi Dmitri Peskov təksib edib. Kremlin rəsmi nümayəndəsinin sözlərinə görə bu cür açıqlamalar uydurma və yalandır.